Azərbaycan xalqının həmişə xaricində xoş gəldiyini görərik. Öz qonşularımızla həmişə yaxşı münasibətdə olsaq da onları haqqında bunu deyə bilmərik. 1920-ci ildə qonşu Rusiyanın yaratdığı SSR imperiyası Azərbaycanın da ələ keçirdi. 170 il əsarətdən sonra Azərbaycan azadlığa qovuşmaq üçün minlərlə adam meydana axışdı. Bu adamların azadlığı istəməsi Sovet imperiyasının xoşuna gəlmirdi. Çünki zəngin təbii sənətlərə malik Azərbaycana kim ələ dəkəcək. Buna görə 1990-cı il yanvarın 19-undan ümumisində keçən gecə Azərbaycan Sovet məşhur 11-ci Qızıl Ordusu Azərbaycan Bakıya daxil oldu və dəhşətli qırğın törətdilər. Qoca, cavan, uşaq, qadın demədilər, hamısını tank altında qoydular, gülləyə sifər etdilər. Səhər Bakı alqan içində idi. Güllə güllə, qan axır, dönür gülə, qərənfillər ağlayır, düşmənə gülə gülə, ağla, qərənfil ağla, qərənfillər qoşadı, ikisi baş başadı, sizdən qalan günləri qərənfillər yaşadı, ağla, qərənfil ağla, qərənfil şəhid qanı, ağla, qərənfil ağla, ağla inlət meydanı, ağla, qərənfil ağla, canlıları qıydılar, tanklar atda qoydular, qanın içib döydülər, ağla, qərənfil ağla. Bu səngiməz ağrıya, bu qansızan sargıya, bu Allahsız qurğuya, ağla, qərənfil ağla. Bu qara yazılara, bu körpə quzulara, quruyan arzulara, ağla, qərənfil ağla. Xeyrə şər üstün gəldi, İniltili ün gəldi, ağlamalı gün gəldi, ağla, qərənfil, ağla. Nə bir mənəz xəstəliyim var, od vurub qəlbimə iniyən var, o qanlı günləri xatırlayanda, yaş gəli gözlərdən ixtiyar, açıq tuş gələn qoçaqlar da var, qadınlar, qocalar, uşaqlar da var, zəhli tankların çarxları altında kəsilmiş ayaqlar, əllər də var. Azadlıq yolunu seçən xalqımız, şəhadət şərbətini içən xalqımız, əlyalan silahsız düşmənə qarşı öz kinin canından keçən xalqımız, nəzər sal vətənin torpağına daşına, nə çox müsibətlər gəlib başına, o keçən günləri unutmaq olmaz, tarixə həkk olub qan yaddaşımıza. Şəhidlər, qətl gülləsinə qurban gedirsən, gözünü sabaha dikdi şəhidlər. İsrəli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Zalim öyünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölümü çamına çəkdi şəhidlər. O şənbə gecəsi, o qətl günü, mümkünə döndərdi çox namümkünü, xalqın qəlbindəki qorxu mülkünü o gecə dağıdıb sökdü şəhidlər. Tarixi yaşadıq diləyimizdə, bir yumruğa döndük o gecə bizdə. Yıxıb köləliyə ürəyimizdə, cəsarət mülkünü dikdi şəhidlər. Laş sürülən haqqı dindirər, qaraza torpağı qiymətləndirər, donan vicdanları qeyrətləndirər, axı el qeyrəti çəkdi şəhidlər. Bilir bu bəla nə ilkinə son, ölürkən uğrunda bu ana yurdun, quzu cildindəki o qoza qurdun, doğru düz cildini çəkdi şəhidlər, dözdü hər cillətə, dözdü hər şeyə, dünyada mənim də haqqım var deyə, küçləni xalq ilə müqabiləyə, qanı ilə qolunu çəkdi şəhidlər, insan insan olur öz şünəri ilə, millət millət olur xeyri şəri ilə, torpağın bağrına cəsədləri ilə, azadlıq tulunu əkdi şəhidlər. Yaşları, ürəyin, lakan çalsın.